Verilişin baş sponsoru Alman brandi Bosch. Verilişin sponsoru Villeroy and Boch mağazası. Salam əziz dostlar, yenə də sizlərə evinizdə hazırlaya biləcəyiniz yeni reseptləri paylaşmaq üçün qarşınızdayım. Bugün artıq ənənəvi olaraq sizdən gələn istəklər üzərinə və sevdiyim yeməklərdən mükəmməl bir menyu hazırladım. Və ilk öncə asan və ləzzətli yayla sorbası. Ardından böyükdən balacaya hər kəsin sevdiyi şnitsel. Yanında qarnir olaraq tərəvəz püresi. Və sonda günün şirinyatı sobada balqabaq. Hə, hazırsanız? Gəlin, yaxın oturun, şirinyatdan başlayaq. Və dostlar, dediyim kimi balqabaq şirinyatından başlayacaq və ənənəvi olaraq bütün ərzaqlar önümə düzmüşəm. Təxminən 2 kilograma yaxın balqabağım var burada, yəni şirin balqabağdır, boranı istəsəz. 2 stəkan şəkər vardı və təbii ki də işə başlamadan öncə sobanı açaq, 200 dərəcəyə gətirək, alt-üst ki biz hazırlığımızı eləyənə qədər soba burada isinsin. Yəni belə bir sini götürdüm və mənə lazım olan şeylər hamısı buradadır. Amma bunlara başlamadan öncə təbii ki də püre bir balaca geç pişdiyi üçün, yəni püreni başlamaq istəyirəm dostlar. Amma tərəvəz püresi sadəcə olaraq kartofdan və kökdən olacaq. Kök bir balaca gözəl rəng verəcək və təbii ki də öz vitaminlarını və dadını buraxacaq. Bunun üçün də öncədən təmizlədiyim kökləri buraxıram qazana və təbii ki də kartofları da suya qoymuşdum öncədən soyub. Təbii ki doğrayıb, yəni çünki püremiz bir balaca tez bişsin deyə kartofları biraz incələdim. Və təbii ki də su doldururuq içinə, ta ki üstünə gələnə qədər. Bütün ərzaqların üstünə gələnə qədər suyu doldurdum gördüyünüz kimi dostlar. Və altını ilk öncə açıram gür alova, ondan sonra qaynayandan sonra yavaş-yavaş azaldacaq ki püremiz, yəni suyu çəkilsin, tam olaraq suyunda qalsın. Belə bir şey eləyəcəyik. Və dostlar, artıq başlaya bilərik bizim balqabaqların doğranmasına. Belə bir fariqa hazırladım özüm üçün. Yəni, əgər istəyirsiniz, düzgün şəkildə doğraya bilərsiniz və yaxud da, yəni, ən önəmlisi nədir dostlar? Bunların altdığı alta düşsün. Yəni, onun üçün bu şəkildə doğrayacağım mən balqabaqları. Daha fərqli şəkildə doğraya bilərsiniz. Bu tam olaraq sizdən fərqli olan bir şey, yəni sizdən asılı olan bir şeydir. Gördüyünüz kimi 2 dənə pişirmə kağızı götürdüm. Birini altda qoyacağım dostlar, birini də isladacağım. Amma hələ ki burada dursun və balqabaqları ilk öncə doğrayaq, önümüzə dizək. Önəmli olan nədir? Qalınlıqlar təxminən eyni olsun. Ki bütün balqabaqlarımız eyni vəziyyətdə bişsin. Və təbii ki də balqabaq seçiminə çox diqqət eləmək lazımdır. Xüsusən də şirin balqabaq seçmək lazımdır. Bilirsiniz ki, bəzi balqabaqlar var ki, çox şirin deyil. Təbii ki, o zaman şəkər tuzu daha çox lazım olacaq. Bəzi balqabaqlar var ki, yəni, təbii hər bir şey cinsdən asılıdır. Həm şirin olur, həm bir balaca şirini az olur, həm bir balaca sərt olur. Yəni, mən seçdiyim zaman hansı balqabaqdan çalışıram seçim. Yəni, bayırdan baxdığınız zaman bir balaca açıq rəngdə olmalıdır və içi gördüyünüz kimi bu rəngdə olmalıdır. Yəni, bir balaca turuncu rəngdə olmalıdır ki, belə balqabaqlar daha gözəl bişir və daha şirin olur və daha da ləzzətli olur. Yəni, tam olaraq, çünki bilirsiniz ki, İstanbulda yaşayıram, Türkiyədə yaşayıram, burada balqabaq şirinyatı çox yayğın bir şirinyatdır və hər kəs yəni demək olar ki, evində bu şirinyatı tez-tez tam olaraq mövsümündə eləyir. Onun üçün də biz də eləyirik tez-tez. İstər iş yerimizdə olsun, istər evimizdə olsun, tez-tez eləyirik bu şirinyatı. Onun üçün yəni artıq balqabağı necə seçmək lazımdır, onu da bilirik təbii ki. Və onun üçün mənim də sizinlə paylaşdığım, bilirsiniz ki, bütün sirləri sizinlə paylaşıram və bunu da paylaşmaq istəyirəm ki, xüsusən də balqabaq seçimində bu detallara diqqət eləyəsiniz. Yəni, həm orta boyda olsun, yəni çox böyük olmasın, təxminən bir 7 kilograma qədər balqabaq olsa daha gözəl olar təbii ki. Və dediyim ki, burada 2 stəkan şəkər tozu var. Balqabaqdan çox şiaslıdır, balqabağın dadına baxın. Əgər çox şirindirsə, bir balaca şəkər tozunu azalda bilərsiniz. Amma mənim balqabağım tam olaraq istədiyim kimidir. Ona görə də şəkər tozu 2 stəkan mənə tam olaraq yetərlidir. Bunu ilk öncə sərpişdirirəm
bir hissəsini alta və bal qabaqlarımızı düzürük dostlar. Dediyim kimi dostlar, daha şəkilli kəsə bilərsiniz, daha gözəl kəsə bilərsiniz. Bu tam olaraq sizdən asılı olan bir şey. Mən yəni doğallığı daha çox sevdiyim üçün yəni belə kəsdim ki, bütün ölçülər fərqlidir. Yəni bal qabaqlar fərqli-fərqli ölçülərdədir. Yəni fərqli-fərqli görsənir. Onun üçün yəni mənə görə bu görünüş daha gözəldir, daha təbiidir. Və geri qalan şəkər tozu da əlavə edirəm bal qabaqların üzərinə. Əslində bu bal qabaq şirniyyatını hazırlasaz, yəni bir gün öncədən bal qabaqları şəkər tozunda qoysaz, yəni şəkəri buraxacaq, yəni canını alacaq və suyunu buraxacaq bal qabaq, o zaman daha ləzzətlidir. Amma əgər ki, sizin vaxtınız yoxdursa, tez bazar qonağınız olub, misafiriniz gəlib, yəni bir saat içində şirniyyatı çıxartmaq istəyirsinizsə, bu heç də problem deyil. Eyni qaydada, mən elədiyim qaydada eləyin dostlar və çox ləzzətli şirniyyat alınacaq sizdə də. Yəni tam olaraq suyunda o şəkərin karamelində bişəcək bu bal qabaq gördüyünüz kimi 2 şəkər, 2 stəkan şəkər tozunu bura yaydım. Amma mənə lazım ki, burada buxar əmələ gəlsin. Onun üçün də bişirmə kağıdını mən isladıram. Gördüyünüz kimi dostlar, tam sıxmadım. Yəni ıslatdım, əzdim və eyni şəkər tozunun üzərinə ıslatdığım kağızı bu cür sərdim və təbii ki də folqa ilə bağlayırıq. Dostlar, bal qabaqlar sobaya getməyə hazırdır artıq. Yəni 200 dərəcəli sobada biz təxminən 1 saata yaxın bişirəcəyik. Amma ilk öncə bir 40 dəqiqə, 50 dəqiqəsini bişirəcəyik. Yəni folqa ilə və bu yağlı kağızla gördüyünüz kimi bişirmə kağızı ilə ıslatdım. Üzərinə sərdim. Yəni bu şəkildə daha sonra üzərini açacağıq və təxminən 10-15 dəqiqədə üstü qızarana qədər də yenə də sobada bişirəcəyik. Artıq sobaya getməyə hazırdır dostlar. Göndərək bizim bal qabaqlar sobada bişsin. Bal qabaqlarımız burada bişənə qədər ikinci yeməyimizə başlayaq. Soyuducu bilirsiniz ki, mətbəxin olmazsa olmazlarındandır. Amma ən önəmli xüsus soyuducunun böyük həcmli olmasıdır. Mənim mətbəximdə güvəndiyim öz seriyasının çempionu 619 litr net həcmli Alman brendi olan Bosch XXL soyuducusu böyük həcmli hər hansı bir məhsulları özündə rahatlıqla sığdırır. Təbii ki də bir digər önəmli nöqtə məhsulların təzə qalmasıdır və XXL soyuducusu bunu çox gözəl bacarır. Mənim mətbəximdə gördüyünüz bütün Bosch məhsullarını markanın rəsmi distributorlarından əldə edə bilərsiniz. Elə indi Bosch Home As Instagram səhifəsinə daxil olun ya da ən yaxın Bosch mağazasını ziyarət edin. Bosch, həyat üçün yaradılıb. Üç ədəd orta boy fili döşətini götürdüm mən dostlar, yəni toyuğun döşətini. Bunlar təbii ki də, bunlar biz panirovka eləyəcəyik, amma ilk öncə bunları çox gözəl bir ədviyyatlamaq lazımdır. Panirovka etmədən gördüyünüz kimi öncədən mən bunların abrabotkasını elədim. Yəni çalışdım üzərində hər bir ətraflarında olan bu artıq hissələrini kəsdim, jılqalardan təmizlədim, yağlarından təmizlədim, yəni artıq yağlarından təmizlədim. Və təbii ki də hər kəs sevdiyi ədviyyatları vursun. Mən duz istiot vuracam dostlar. Təbii ki də qara bibər. Bir də qırmızı bibər vuracam dostlar. Biraz bol-bol eləyəcəm şirin bibərdir çünki dostlar. Həm gözəl ətir verəcəyi, həm dad verəcəyi, həm ləzzət qatacaq bizim şnitselə. Bilirsiniz ki, uşaqdan böyüyə hər kəs bunu bu yeməyi sevir dostlar. Çünki panirovkadır, toyuq döş filesidir, yəni ləzzətli yeməkdir doğrudan da. Yəni gedib fast fooddan bunu almaqdansa, yəni hazırlaması doğrudan da çox rahatdır dostlar. Və evinizdə hər biriniz bunu, həm büdcəsi çox uyğundur dostlar, həm də ki hər bir kəs bunu evində rahat-rahat hazırlaya bilər. Gördüyünüz ki, mən bol-bol ədviyyat vururam. Çünki niyə? Panirovka eləyəndən sonra bu ədviyyat içdə qalacaq, çox gözəl ətirlər verəcək. Yəni isti təmas etdikdən sonra ədviyyatlar çox gözəl dadını ortaya çıxardacaq. Onun üçün siz də eləsəz, yəni bol-bol ədviyyat eləyin ki, daha sonra dediyim kimi çox ləzzətli file olsun və çox ləzzətli şnitsel alınsın. Görürsünüz dostlar, tam olaraq demək olar ki, toyuq filelərini qaplamışıq.
bugün çok güzel yayla şorbası hazırlayacağız. Kardeş ülke Türkiye'nin yayla şorbası. Çok meşhurdu bilirsiniz ki burada bu şorba. Yani doğrudan da en sevildiğim şorbalardan biri. Çünkü bilirsiniz ki yani biz İstanbul'da çekirik bu verilişi ve doğanı da tez tez özleyirik. Yani doğaya biraz yakın olan şorbadır. Tabii ki de göğertsizdi ama yine de katığından hazırlanır. Bir balacı onu hatırladır. Onun için dediğim kimi ne kadar da biz yakın olsak, kardeş olsak, yemeklerimiz farklı olsa da medeniyetimiz çok birdi. Ve bazı yemekler birbirine benziyor dostlar. Ve bu cür iki kap hazırlamışam önceden un ve çörek kırıntıları, yani kurudulmuş çörek kırıntıları. Kurudulmuş çörek kırıntılarını götürdüğünüz zaman dostlar çalışın eleyleyin ki beyaz olsun, yani ağ çörek olsun. Çünkü siyah olsa, yani kara bir balaca tünt olsa o zaman tez yanacak ve şekli de çok güzel olmayacak. Veyahut da panko götürün. Panko nedir? Çok adam belki bilmir. Panko hususi bir üzlüktü aslında. Biraz iri çörek kırıntılarından hazırlanan bir üzlüktü. Yani bazıları kukuruz unundan, yani kargıdalı unundan hazırlanan çöreğinden hazırlıyorlar. Yani panko istifade etseniz dostlar o zaman sizin şnitzel daha böyle dene dene gözükecek içeride ve daha böyle hırt hırtlı olacak. Bilirsiniz ki dostlar her zaman vurguluyorum, yine de vurgulamak istiyorum. Gördüğünüz gibi toyuğu ayrı bir tahtada eledim, yani doğrama tahtasında. Siz de evinizde böyle bir fırsat varsa tabii ki de toyuğu, eti, balığı ayrı ayrı tahtalarda eleyin. Niye göre? Çünkü bu doğrudan da çok önemli bir şeylerdi. Hastalığın bulaşmaması, farklı farklı bakteriyaların birbirine bulaşmaması demekti. O da ki böyle diyeyim de bulaşsa eğer biz gözle görmediğimiz bakteriyalar farklı farklı etlerin bakteriyalarını karışınca ortaya çok hoşa gelmez şeyler olmayabilir yani. Çok istemediğimiz hastalıklar ortaya çıkabilir. Onun için bu yani bu çok önemliydi. Buna dikkat edin dostlar. Hem de ki böyle bir fırsatınız yoktursa eğer her istifade ettiğinizden sonra mutlak ve mutlak çalışma tahtanızı veya da üzdüğünüzü çok güzel bir şekilde yuyun. Kurudun ondan sonra çalışın. Ve dostlar artık her şeyim hazırdı demiyorlar ki sadece olarak yumurta kaldı. Tabii ki de yumurtaları istifade etmeden önce yuyun. Bu da çok önemliydi dostlar. Yani hatta rafladığınız zaman buzdolabına yani soyducuya toyuk yumurtalarını mütlak ve mütlak yiyin. Bana yettiği kadar yumurta eleyeceğim dostlar ki toyuk fileleri içinde yani her bir fileni iki defa panirovkalayacağım. Yani iki defa üzleyeceğim. Ona göre de eğer size yumurta yetmezse ben de sadece olarak 3 adet fileydi bana tam olarak yeterliydi. Ama size eğer yetmezse tabii ki de yumurtanın sayını çoğaltabilirsiniz. Böyle bir çengel götürüyorum dostlar. Bütün yumurtaları güzel bir şekilde karıştırmak için. Ve dostlar artık yumurtamız hazır, unumuz hazır, çörek kırıntımız hazır, filemiz de çok güzel ediyatlanıp hazırdı. Sıra geldi çattı. Bunları ardıcılığına koyup da üzlemeye başlamağa. Elinizi batırmak istemirsiniz dostlar. Götürürsünüz bu şekilde çengelle. Her iki tarafı güzel bir şekilde unluyorsunuz. Ondan sonra batırırsınız yumurtanın içine. Yani gördüğünüz gibi çok ince elemedim. Eğer siz korkursunuz ki sizin fileniz pişmeyecek. Yani ben pişme derecesini çok güzel bildiğim için ona göre de çok ince elemedim. Yani sevirem şnitzel içinde bir balacık sulu kaldığı zaman. Yani çok kurutmayı sevmirem. Ama eğer ki siz korkursunuz ki çok pişireceksiniz, içi pişmeyecek, yani çok kızartacaksınız, içi pişmeyecek. O zaman daha da ince eleyebilirsiniz dostlar öz filenizi. Yani ben bu kalınlıkta sevdiğim için bir balaca kalın eledim fileleri ve dediğim gibi o şekilde pişireceğim ki lezzetli olsun. Ve gördüğünüz gibi bir adet una batırdığım bir adet yumurta tekrar çörek kırıntısına ondan sonra ancak çörek kırıntısı ve un. Her bir tarafını üzledim dostlar ve sıra geldi çattı bunları kaba koyup tabii ki de bir balaca soyucuda bunları dinlendireceği pişirmeden önceki hem panirovka geçencene sertleşsin, yani üzlük güzel şekilde sertleşsin ki pişende yani geçencene hırt hırtlık elde eleyeyim. Bazı insanlara biraz çetin gelir bu panirovka meselesi. Her yer, etraf, alem batır. Yani gördüğünüz gibi bu da aslında bir kaydadır. Yani bilmeyenler için. Yani bu çok asandı. Hiçbir yer batırmadan güzel bir şekilde çengeli istifade ediyerek düzgün. Yani hem
üzlüyürsünüz, həm də ki, heç bir yeri batırmırsınız. Və dostlar, toyuq filələri şnitzel üçün çox gözəl panirovka elədi, yəni üzlədi və göndərir soyuducuya, balaca onlar orada dinlənsin. Dediyim kimi, panirovka özünü tutsun. Buna qədər də biz hazırlayaq bizim yayla şorbamızı. Wildroyn Bohun ləbul qabları bənzərsiz bir dizayn ilə birləşdirilmiş funksionallığa sahibdir. Ləbul kolleksiyanın hər bir məhsulu masanıza yalnız gözəlliyi deyil, həm də möhtəşəm bir daxili dizayn xüsusiyyətinə sahib olmasını təmin edir. Mükəmməl süfrə dizaynı ilə qonaqlarınızı heyran edin. Elə indi Instagrama daxil olun, Wildroy Bohbaku səhifəsini ziyarət edib, bu və digər brendlərin məhsullarını ətraflıca incələyə bilərsiniz. Və təbii ki, şorbanın hazırlanması üçün ilk öncə ocağımızı açmalıyıq və qazanın altı yavaş-yavaş isinsin. Buna qədər də öncədən isitmişdim artıq yarım stəkandır. Yarım stəkandan bir balaca çox düyü bu qazan üçün tam olaraq yetərlidir. Yuvarlaq düyüdür bu, bilirsiniz ki, dostlar. Yəni, burada fərqli-fərqli çeşidli düyülər var yəni İstanbulda. Bunun ismi, adı yəni, ismi Osmancıq düyüsüdür. Bunu da əlavə edirəm bizim qazanımıza. Dediyim kimi, öncədən yumuşdum, ıslatmışdım düyünü. Yəni, fərqli-fərqli yenə də hazırlama qaydaları var. Bu, klasik olan versiyasıdır, yayla şorbasının. Yəni, ən sevdiyim şorbalardan biri də əslində. Su əlavə edirik, dostlar, buna. Təxminən qazanın yarısına qədər ki, həm düyü içində bişsin, həm də ki, bu su daha sonra bizə lazım olacaq, dostlar. Burada təxminən 2 stəkana yaxın bizim qatığımız var və qatıqla yanaşı bir ədəd yumurta bu qazan üçün tam olaraq yetərlidir. Bunu da qırıram bizim qatığımızın içinə. Yumurta ilə qatıq qəşəngcənə vurulsun, həll olunsun. Qatıqla yumurtanı qəşək qarışdırdıq, dostlar, və sıra gəldi çatdı təbii ki də una. Bir yemək qaşığı un əlavə edirik şorbanın ön hazırlığına. Gördüyünüz kimi dolu qaşıq un və bunu da qəşəkcənə qarışdırırıq burada. Dostlar, qarışımımızı gözəl bir şəkildə qarışdırdıq təbii ki, duzumuzu əlavə eləyək. Burada un var, yumurta var və qatıq var. 3 çimdik duz əlavə elədik, dostlar. Bunu da gözəl bir şəkildə qarışdırırıq. Buna qədər də artıq suyumuz qaynadı, düyümüz yavaş-yavaş bişir. Və götürürük, dostlar, ilk öncə bu sudan təxminən bir azını əlavə edirik bura ki, dərhal bunu ora, yəni soyuğu istəyə əlavə eləyərsək, şorbamız kəsilə bilər. Ona görə də yavaş-yavaş dərəcəsini bir balaca yüksəldək, dostlar. Təbii ki də biraz da su əlavə eləyib bizim qarışımıza. Çox insanlar mətbəxtdə zaman geçirib, təbii ki də bu qaydaları bilir, amma yenə də xatırlatmaq istəyirəm ki, əgər belə şorbalar eləyirsinizsə, heç bir zaman istilərlə soyuqları qarışdırmayın. Yəni, çalışın ən azından dərəcəni yüksəldin ki, eyni dərəcəyə gəlsin, çatsın, dostlar, ondan sonra əlavə eləyin. Yəni, çünki dediyim kimi, şorbanız kəsilə bilər və heç də xoşa gəlməz şey alınmayacaq. Və artıq yavaş-yavaş şorbanın hazırlığını içinə qarışdıra-qarışdıra əlavə edirik. Thank you.
xüsusən də dediyim qayda, yəni unla, yəni un, qatıq qarışdırdığımız şorbalara xas olandır. Çünki bilirsiniz ki, yəni un da kəsilə bilər, qatıq da kəsilə bilər. Ona görə də yəni həm qarışdırmağını durdurmayın, yavaş-yavaş ki, o içində un yavaş-yavaş başlayacaq ki, bişməyə dostlar. Ona görə də qarışdırın ki, un yavaş-yavaş içinə bişənə qədər şorbanız kəsilməsin və içində təbii ki, dediyim kimi dənəciklər oluşmasın. Yəni, mən qarabibər bu şorbaya vurmuram. Niyə görə vurma? Ən sonda qarabibərlə nanəni kərəyağında biz qovuracağıq ki, görünüşünü körramayın. Gördüyünüz kimi bəmbəyaz çox gözəl bir görünüş var şorbanın dostlar. Əgər evinizdə kub bulyon varsa, kub bulyon da əlavə edə bilərsiniz və yaxud da ət suyunda və ya toyuq suyunda da bişirə bilərsiniz dostlar bulyonunuzu, yəni supunuzu, şorbanızı. Ona görə də yəni necə rahatdırsa, yəni necə sevirsinizsə, dediyim kimi hər kəs öz mətbəxinin şefidir, öz mətbəxinin necə deyərlər sahibidir. Ona görə də istədiyiniz kimi bəzi reseptləri dəyişdirə bilərsiniz. Bunun üçün heç bir qayda yoxdur. Onun üçün rahat-rahat, yəni necə deyim, eksperiment keçirdə bilərsiniz dostlar. Artıq vampoda aldım ki, şorbamız yavaş-yavaş bişsin. Ta ki, içindəki düyülər hazır olmayana qədər dostlar, şorbamız bişəcək. Bir baxaq görək, duzu yerindədim şorbanın dostlar. Bəli, duzu da tam olaraq istədiyim kimi oldu dostlar. Şorbamız da artıq hazır oldu dostlar. Keçək pürenin hazırlığına. Baxaq görək, bişdi mi bizim ərzaqlarımız burada? Bəli dostlar, artıq gördüyünüz kimi su da çəkilib, üstünü açım ki, su bir balaca da çəkilsin. Və püre, yəni mən suyunu almağı sevmirəm pürenin, bilirsiniz, yəni məni bilənlər bilir. Mən istəyirəm ki, su tam olaraq çəkilsin, yəni bir balaca özündə qalsın, əgər çox olacaqsa bir balaca suyunu dökəcək yenə də, yəni eyni suyla bunu əzəcək, yəni bizim püremizi əzəcək. Qapağını örtdük, altını da bağladıq, qoyaq biraz kənarda soyusun, öz vaxtını gözləsin, biz də keçək pürenin hazırlığına dostlar. Dediyim kimi, burada biraz su çoxdur. Bir balaca bu suyu tökək. Suyunu tam olaraq süzmədim dostlar, bir balaca dibində su qaldı. Bu su mənə, yəni pürenin daha belə havalı olmasına, daha belə istədiyim qatılıqda olmasına mənə köməkli olacaq dostlar. Mənim üçün kərəyağ lazımdır. Kərəyağımızı da qoyuruq önümüzə. Kərəyağı bu püre üçün tam olaraq yetərlidir. Yəni süd əlavə eləməyəcəm. Sadəcə olaraq duz və kərəyağı. Duzunu artıq əlavə edeyim ki, qarışdırdığım zaman hər bir ərzaq gözəl bir şəkildə həm duz öz canına çəksin, həm də qəşəycənə ləzzətli olsun. Bu pürenin ən sevdiyim cəhətlərindən biri odur ki, dostlar, bu püre doğrudan da çox gözəl görünüşə sahibdir. İndi çəkdiyimiz zaman görəcəksiniz. Yəni bu kök ona çox gözəl rəng qatacaq. Yəni mənim əslində ən çox sevdiyim yeməklərdən biri idi uşaqlıqdan püre. Bilirəm ki, övladların, yəni mənim də övladlarım var, bilirsiniz. Yəni onlar da çox sevirlər. Yəni, ümumiyyətlə uşaqlar püre sevəndilər. 2 ədəd təxminən bir 50 qram kərəyağı bura əlavə edeyim və sobanın da bu arada səsi gəldi. Baxaq görə bizim bal qabaqlarımızın vəziyyəti nə yerdədir. Bunun üçün təbii ki, mənə bir dənə çöp lazımdır, bir ədəd. Və dostlar, doğrudan da yumuşaqlığı tam olaraq istədiyim kimi oldu, dediyim kimi artıq. Bal qabaqlarımızı çıxardaq. Artıq bununla bir işimiz qalmadı. Görürsünüz, tam olaraq şəkər əridi. İstədiyim nəticəni əldə elədim. Yəni suyunu da bıraxdı bal qabaq. Sıra gəldi, çatdı. Bunu təzdən sobaya göndərib. Biraz da dərəcəsini yüksəldəcəm dostlar. İstəyirəm ki, üzəri tam olaraq biraz yansın, həm də karamelizə olsun. 240 dərəcə alıram dostlar. Təxminən bir 15 dəqiqədə zaman. Bir bu qədər də burada bişsin ki, istədiyim nəticəni əldə edim. İstəyirəm bir balaca üstü qızarsın və biz də qaldığımız yerdən davam edəyik dostlar. Püremizi əzək, bir-birinə bu ləzzətlər qarışsın.
Artık gördüğümüz gibi püre yavaş yavaş turuncu renge dönmeye başladı. Az önce vurguladığım gibi yani bu pürede en çok beğendiğim şey yani bu turuncu rengiydi. Eğer tuz size az geldiyse yine tuz elave edebilirsiniz. Ve tabii ki de karabiber. Of of of, inanılmaz güzel kokular gelir dostlar. Ve tabii ki de en sevdiğim sarı kökü de unutmadığım sarı kökü de elave edeceğim. Çünkü kartofla sarı kök hem doğrudan da güzel ikilidi ve çok da sevdiğim bilirsiniz ki edviyatlardandı sarı kök. Ya çok da tabii ki de faydalı da ona göre de tez tez istifade edilirim. Bütün yemeklerde değil mi olarak çorbalarda istifade edilirim. Tabii ki de yaraşan yerlerde istifade edilirim. Eğer ki sarı kök bir yere yaraşmışsa onu da orada istifade etmeye değmez. Bir şey daha vurgulamak istiyorum. Bazı insanlar var dostlar ki püreni blenderdan çekir. Ben hiç de size bunu tövsiye etmezdim dostlar. Çünkü bilirsiniz ki blenderdan çekilen püre yani püreni dağıdır yani blender ve halıyla kartof öz nişastasını bırakır ve bazı insanlar vurur diyor ama ben pürem alınmadı. Çok yapışkan oldu. Çok böyle şey kimi oldu, clay kimi oldu falan filan. Yani bilirsiniz ki blenderla ümumiyyətle karıştırmak püreni olmaz. Onun için böyle bir karıştırıcıyla, yani klasik dede baba kaydasıyla karıştırmak en mantıklısıdır. Dostlar, püremiz daha hazırdı. Çorbanın ve pürenin hazırlamasında mənə Bosch'un Flame Select ocağı kömək etdi. Önceden pişirme seviyesini göz kararıyla ölçebilirdik. Ama indi Bosch'un 9 temizleme bilen seviyesi ve itibarlı gücüyle mükemmel pişirme neticeleri elde edebilirsiniz. Alovun yüksekliğini belə yoxlamağa ihtiyaç kalmıyor. Ve dostlar, artık püreyle bizim çorbamız hazırdı. Sıra geldi tavanın altını açıp ve şnitsellerimizi hazırlamağa. Şnitzeller de bir müddət qaldı dostlar. Bunlar artık özlerini tuttular. Tavamız da burada isinir. Tabii ki de bitki yağı əlavə eləyə tavamıza. Bir balaca bol bitki yağı ki şnitzeller tam olarak içinde batsın. Çünkü her iki taraftan güzel pişməlidir şnitzeller. Bizi daimi izleyenler dostlara yine de buradan teşekkür etmeyi istiyorum. Hem bizi YouTube'dan izleyenler var, yani hem bizi Instagram'da izleyenler var. Yani bilirim ki ailemiz günü günden her defa qeyd elədiyim kimi büyüyür. Her birinize içten teşekkür etmeyi istiyorum dostlar. Ve geçen hafta bizi takip edenler, yani daimi bizi izleyenler bilirler ki çok güzel bir Soçi piroğunu eləmişdik. 500 gram undan, 100 gram kereyağı, 100 gram qaymaq, 1 çimdi tuz, 1 yemeği kaşığı şeker tozu, tabii ki de 2 adet de yumurtanın sarısı var idi. Bütün erzakları güzel bir şekilde karıştırdık. Ondan sonra sütle mayanı ve şeker tozu, hansı ki artık mayalandı, elave edildi bizim xəmirimizə ve inanılmaz güzel bir xəmir alındı. Gördüğünüz gibi açılması çok rahat ve tabii ki de bir balaca hemir kenarda kaldı, mayalandı dostlar ve gördüğünüz gibi yani inanılmaz hem ele yapışmayan hem çok yumuşak hem de doğrudan da çok lezzetli hemir alındı. Ve dostlar, gördüğünüz gibi çok güzel iki günde hazırladık.
Ve dostlar, benim bilenler, tanıyanlar bilir ki ben ne kadar bize sevenem. Ve gördüğünüz gibi artık bol bol bizemizi de iç karşımızı da içine koyduk. Ve sıra geldi çatı ikinci kata. İkinci katı da üstte serdiği elimizle bu şekilde düzenlediği dostlar. Ve dostlar, iki adet yumurtanı çengelle güzel bir şekilde çırpırıq. İstəsəz bitki yağı ilə qarışdıra bilərsiniz. Mən qarışdırmayacağım, bir balaca süt əlavə edəcəm. Ve gördüğünüz kimi dostlar, yumurtanı hər tərəfə sürtdük. Sıra gəldi çatdı biz ayırdığımız öncədən qozları paxlavanın üzərinə düzməyə. Ve dostlar, artık bütün cevizler de güzel bir şekilde, yani gozları düzdüğü goz ləpələri. Ve sıra geldi çatdı bizim paxlavanı, yani piroğu göndermeye sobaya. 180 derece önceden isilmişti soba. Gönderirik. Təxminən bir 45-50 dakikaya tabii ki de yoxlayacağız. Eğer üstü kızarıbsa, o da demektir ki bizim piroğumuz hazırdır. Yani doğrudan da çok lezzetliydi. Yani burada ekip olarak o piroğu çok güzel yedik. Canımıza dua elədik. Eminim ki siz de evlerinizde hazırlamışsınız. Yani bu resepti sizlerle paylaştığım için benim için de dua eləmişsiniz. Doğrudan da her birinizden Allah razı olsun. Çok güzel sözler yazırsınız mənə. Her birinizde çalışıram, cevap veririm ama bazen alınmır. Ümid varam ki affımıza necə deyirlər. Affınıza sığınarak ümid varam ki məni bağışlayasınız. Çünkü doğrudan da çok yazırsınız. Allah her birinizden razı olsun. Ona göre de buradan toplu bir şekilde her birinize teşekkür etmeyi istəyirəm. Ve dostlar, artık yağımız istediğim dereceye geldi, çatdı. Göndərirəm şnitzelləri yağın içinə. Tavada yeterincə qədər yerim var. Özünüzdən uzağa göndərin hər dəfə. Bunu qeyd edirəm. Yenə də önəmli nöqtələrdəndir. Özünüzü zədələməyin dostlar. Yəni, yeməyi bişirdiyiniz zaman mən artıq alışmışam. Çünki bilirsiniz ki peşəm budur. Yəni artıq həyatımın çox hissəsini, yəni yarısından çox hissəsini bu peşədə keçirdiyim üçün, yəni artıq mənə normal gələ bilər. İsti yağ, isti tava, amma siz evinizdə bilirəm ki bəzi insanlar da yani çok tez-tez girmir mətbəxə ki mənim söyləməmə rağmen necə deyirlər. Yani mətbəxə girin, övladlarınızla yemək bişirin, mətbəxdə övladlarınızla, yaxınlarınızla zaman geçirmek doğrudan da çok gözəldir və keyiflidir. Herkes de alınır. Yani mən də sizin kimi bir insanam, məndə də alınırsa təbii ki də sizdə də alınacaq. Və dostlar, belə bir qaşıq götürürsünüz. Yavaş yavaş her bir tərəfdən, ta ki altı qızarmayana qədər çevirmirik. Her tərəfdən çalışıram, möhürləyim. Yəni izləyənlər yenə də geçen hafta bilirlər ki çok güzel bir çiğ börek hazırlamışdıq. Yani Türkiye'de çiğ börek olarak tanınır. İçi sulu, bayırı gözəlcənə xırt-xırtlı. Yani doğrudan da gözəlli. Hazırlaması da çok asandır aslında. Her biriniz evinizde rahatlıkla, tam olarak şənbə bazar yemeğiydi. Evinizde eğer qonaq varsa veya da öz sevdiklerinizle beraber çok güzel zaman geçirmek istəyirsinizsə, yani tam olarak çiğ böreğin zamanıdır. Ve dostlar, şnitzellerimiz kızarana kadar artık sobanın sesi geldi. Baxaq göre istediğim kimi kızardı mı? 240 dereceye en son yükselttim. Tam olarak kızarmadı dostlar. Yani hiç de korkulu değil. Yine de sobanı açırıq. 250 dereceye yükselttim. Çünkü artık bizim balqabaqlar pişti. Yine de bir 15 dakika arttırıram dostlar ki istəyirəm dediğim kimi üstü bir balaca kızarsın. O kızartıl, yani balqabağın kızarma hissiyatı bambaşka olurdu oradan da. Yani tavada onu elde eləmək daha rahatdır tabii ki de. Sobada bir balaca uzun sürürüm. Onun için yani buna dikkat edin ki hem yanmasın tabii ki hem de güzel kızarsın. Artık bir taraftan şnitzel çok güzel kızardı dostlar. Yani bunu da kenarlardan görebilirsiniz. Çevirmeyin zamanı geldi, çattı. Alovu da orta derecede alovda tuturam ki hem içi dediğim kimi pişsin, hem sulu qalsın, ləzzətli qalsın, həm də ki bayrı yanmasın, gözəl şəkildə qızarsın.
Ve dostlar, her taraftan dediğim gibi çalışıram, kızardım. Ve bilirsiniz ki, ümumiyyətlə menyu hazırladığım zaman sizden gelen istekleri nəzərə alıram. Ve tabii ki de sevdiğim yemeklerden menyu hazırlayıram. Ve mənə de çok maraqlıdır ki, sizler ne sevirsiniz? İşi ister şirinyat olsun, ister soyuq qəlyanaltı olsun, ister isti qəlyanaltı olsun, ana yemeği olsun. Tabii ki de bu mətbəxtdə hazırlayacağım qayda. Çünkü çok insan yazır ki, kebab hazırlığını istəyirik görək. Mən de çok istəyirəm kebabları, çok sevirəm kebabları. Ben inşallah söz verirəm sizə. İnşallah bir gün açıq bir yerdə mətbəx verilişi eləyəcəyi, yəni belə bir niyyətimiz var. Yəni o zaman kebabların hazırlama qaydasını sizinlə paylaşacağım. İstər lülə olsun və ya da başqa kebablar. Amma mənə çox maraqlıdır ki, siz ev şəraitində, yəni əlinizdəki olan ərzaqlardan təbii ki də, hansı yeməkləri hazırlamamı istərdiniz və hansı yeməkləri sevirsiniz? Mənə zəhmət olmasa yazın, mənə də çox maraqlıdır və sizin istəklərinizi nəzərə alaraq təbii ki də yenə də menyu hazırlayacağım. Və dostlar, artıq şnitsellərim hazırdır. Gördüyünüz kimi çox gözəl qızardı. Hər iki tərəfdən bir neçə dəfə döndərdim, çevirdim. Belə bir yağ almaq üçün kağızdan havlu düzəltdim. Yəni dəsmal düzəltdim belə ki, yağını əmsin. Ki üstündə şnitselin və içində çox yağ qalmasın. Və ara sıra baxaq görək bizim bal qabaqların vəziyyəti nə yerdədir dostlar. Artıq yavaş-yavaş karamelize olmağa başlayıb, üstü qabıq bağlamağa başlayıb ki, mənim də istədiyim odur, istəyirəm ki, qəşəngcənə qəhvəyi rəngdə qabıq bağlasın. Dostlar, şnitselimiz de hazır, elədik, qızartdıq, şorbamız hazır, püremiz hazır. Bal qabaqlar da sobada bişəcək və süfrəmizi düzməyin vaxtı gəldi, çatdı. Və əziz dostlar, artıq gəldik bugünkü verilişimizin də sonuna və təbii ki önümdə düzülən ləzzətli görsənə yeməklərin dadımına və ilk olaraq bismillah deyib başlayıram şorbadan. Yayla şorbası çox ləzzətli görsənir və ən sonda kərə yağında, zeytin yağında qarışıq nanə ilə qara bibəri qəşəycənə qovurduğum və şorbanın üzərinə gəzdirdiyim isti-isti və inanılmaz gözəl ləzzətli qoxular gəlir. Dostlar, yarım stəkan düyü etməyimə baxmayaraq, gördüyümüz kimi tam olaraq düyü, yəni yarım stəkan düyü bir qazan üçün yetərli oldu. Bu təxminən 8-10 nəfərin şorba oldu. Yəni sizin əgər ailə üzvləriniz o qədərdir, 8-10 nəfərə yəni yarım stəkan düyü o qədər bərəkətlidir ki, tam olaraq yetərlidir və inanılmaz ləzzətli bir şorba alındı. Dediyim ki, dostlar, yəni bizim doğuya biraz bənziyir. Yəni dediyim kimi yenə də qatıqla hazırlayırlar bu şorbanı da. Amma büdcəyə doğrudan həm uyğundur, həm də inanılmaz ləzzətlidir. Şorbanı bitirəcəm dostlar, amma sizi gözlətmək istəmirəm təbii ki. Keçək sıradakı yeməyə və sıradakı çox gözəl şnitselimiz var. Gördüyünüz kimi kartof və kök püresi ilə. Və kim ki bizi izləyibsə gecən həftə bilir ki, çox ləzzətli acık hazırlamışdıq. Tam olaraq şnitselin yanında inanılmaz gözəl yaraşacaq və artıq dediğim kimi başlayaq şnitsellə dostlar. Gördüyünüz kimi inanılmaz gözəl sulu oldu içi, yəni yumyumuşaq və təbii ki də bayrı da xırtıldılı oldu, yəni tam olaraq xırt-xırtlıdır. Sevdiyim kimi biraz püre, biraz yanında belə təzə salat hazırladım dostlar və təbii ki də dediğim kimi acika inanılmaz yaraşır bu şnitselə. Artıq inanılmaz, artıq dostlar ağzımın suyu axır. Doğrudan da çox ləzzətli görsənir.
Baha göre tadı o kadar da var mı? Dostlar, doğrudan da ədviyyatların dadı, acı qanın dadı inanılmaz üst üste düşdü. Ve püre de çok lezzetlidir. Dediğim gibi, balacadan böyüye herkesin beğeneceği yemeği olacak bu. Tabii ki de salatla, yani pomidor, xiyar veya da göğerti bunun yanına çok yaraşacak. Tam hafta sonu klasik yemeğinden, yani menüsünden diyebilirim dostlar. Yani hazırlaması da çok asan ve doğrudan da dadlar da çok lezzetli. Ve tabii ki sırada bombamız var. Balqabaq şirinyatı. Yani gördüğünüz gibi en son biraz qoz ləpəsi səpələdik. Biraz tahin gəzdirdim üzerinde. Yani tahin kim bilmirsə nədirsə İran dükkanlarında satılır. Yani pastadır, küncüt pastası da əzilmiş. Yani inanılmaz yaraşır qaymaqla bir yerde balqabaq şirinyatına. Ve tabii ki de bunun dadına bakın. Görüm necə oldu. Artık təsəvvür edirəm necədir. Ama gördüğünüz gibi hiçbir şey eləmirsiniz. Sadece olarak şekeri serpirsiz gönderirsiniz sobaya. Soba özü sizin yerinizde bütün işi görür. Size sadece olarak kalır üzerinde serpleştirmeyi sousla, qaymağla ve qoz ləpəsiyle ve inanılmaz lezzetli bir şirinyat hazırdır. Dostlar, həqiqətən yani bir qaymaq, bir tahin, yani küncüt əzməsi ve qoz bir şirinyata bu kadar yaraşar. Çok asan da hazırlamağım. 40 dəqiqə 200 derece ilk önce tuttu. Tabii ki de üstü bağlı şekilde. Ondan sonra üstünü açtım dostlar. Yarım saatte 240 derecede ta ki üstü kızarana kadar, yani karamel tam işini görene kadar. Ondan sonra çıkarttık, soyuttuk dostlar ve inanılmaz güzel bir şirinyat elde edildi. Bu reseptleri yine de sizler için seve seve bugün ben Ramin Nuriyev hazırladım. Ənənəvi olarak bu ve önceki verilişleri ve reseptleri kaçıranlar YouTube kanalından mütləq tekrarını izleyin. Mənə dəstək olmaq istəyirsinizsə, kanalıma abone olmağı unutmayın. Yemeklerle bağlı suallarınız olsa, çekinmeden mənə Instagram'a veya YouTube'dan yazıp soruşabilirsiniz. Bilin ki, sizden gelen sualları elimden gelince oxuyuram ve cevablandırıram. Her birinizde içten teşekkürümü bildiririm. Gelen haftaya dek sağollaşıram. Uca Allah sizleri korusun, ruzu bereketiniz bol olsun. Verilişin baş sponsoru Alman brendi Bosch. Verilişin sponsoru Villeroy & Boch mağazası.